İyunun 9-u vəfat edən xalq artisti Ramiz Əzizbəylinin vida mərasimi keçirildi. Sənətkarın yaşadığı binanın qarşısına toplaşan ailə üzvləri, dostları, sənət yoldaşları onunla bağlı xoş xatirələrini yada salaraq xalq artistinə rəhmət dilədilər. Mən sonuncu dəfə ayın 28-i görmüşəm reanimasiyaya qaldırılan. Son sözləri maskada idi deyə heç nə demədi, heç bir şey. Amma sadəcə sağalmaq istəyirdi, ümid eləyirdi. Ümid edirdi ki, bundan da qutaracaq amma. Təəssüf qutara bilmədilər. Əllərindən gələni elədilər, amma deyim, sağ olsunlar. Heydər Əliyev fonduna minnətdaram, başda Mervan xanım olmaq şərtilə. Elə xəstəxananın rəhbərliyinə də minnətdaram. Çünki əllərindən gələn bütün yaxşı şərait yaratdılar onun üçün. Sadəcə yanaşı xəstəliyi çox olduğuna görə qutara bilmədilər. Çox böyük bir itkidir Azərbaycan kinosu üçün. Çünki Ramiz müəllim Azərbaycan kinosuna çox böyük töhfələr vermişdi. Həm çəkdiyi filmlərlə, həm yaratdığı obrazlarla və mən burada xüsusi qeyd eləmək istəyirəm ki, Ramiz müəllim eyni zamanda Azərbaycan kino dublyajının Sovet dövründə yaradılmasında, onun inkişafında, onun müstəsna xidmətləri olub. Bir çox xarici Sovet filmləri Azərbaycan dilinə səsləndirib, özü də yaradıcı baxımdan çox istedadla səsləndirib və bugün də həmin o dublyaj olmuş filmlərin nüsxələri Dövlət Film Fonduna qorunub saxlanılır. Ramiz Gülər üzlü sadə bir adam idi. Yəni, dostluqda da yaxşı dost idi. Sənətkar kimi də xalqın sevimli sənətkarı idi. Bunun əmiyyəni yoxdur ki. Həm xalq tərəfindən qiymətləndirilib, həm də dövlət tərəfindən. Bu da hər adama qismət olmur. Bir də görsünüz, bir sənətkar xalq sevir, dövlət tərəfindən qiymətlənir və yaxud dövlət qiymətləndirir, amma xalq deyir ki, belə də. Amma Ramiz hər iki tərəfdən qiymətləndirilən bir sənətkar idi. Kinodan getdi, arzular vardı. Sözsüz ki, hər insanın böyük, çox arzuları olur. Bu da xəstə olur, məsələn, arzuları vardı, yazırdı, bəlkə senaryo da yazırdı. Nəyisə çəkmək fikirləşirdi, nəyisə oynamaq fikirləşirdi. Ömrü bu qədər imiş. Allah ailəsində can sağlığı versin, qalanlarına can sağlığı versin. Qeyd edək ki, bir müddət əvvəl sənətkar Zığ qəsəbəsində yerləşən koronavirus xəstələrinin müalicə aldığı modul tipli hospitala yerləşdirilmişdi. Onun infarkt keçirərək vəfat etdiyi açıqlanıb. Xalq artisti Qurd Qapısı qəbristanlığında dəfn edilib.